görülən işlərə keçid olar. Təşəkkür edirəm. Əlbəttə, dediyiniz kimi, elə bu məqamdan başlamaq çox əhəmiyyətli olardı. Cənab Prezidentin dünən regionlara növbəti səfəri, bəlkə də bu səfərin özü haqqında daha geniş danışmaq olar, amma mövzumuz məhz bugün bütün dünyanın başına alan bu virusla bağlı olduğuna görə, məhz belə bir məqamda ölkə prezidentinin söylədiyiniz kimi regionlara, bölgələrə səfəri, insanlarla təmas etməsi, kütləvi şəkildə insanlar içərisində olması bir daha onun, belə deyək ki, həm iradəsinin, həm də xalqa olan münasibətinin, onun insani keyfiyyətlərinin bariz bir nümunəsi olaraq dəyərləndirilməlidir. Biz bunu digər hallarda da görmüşük. Daşqınlar zamanı, zəlzələlər zamanı, hərbi əməliyyatlar zamanı. Yəni, belə deyək də, həyat əhəmiyyətli bütün məsələlərdə cənab prezident öndədir, başdadır. Həm Ali Baş Komandan kimi, həm ölkənin prezidenti kimi və tarixən də bildiyimiz qədər və elə sizin də söylədiyiniz kimi bugünkü elə tariximizdə də bir çox nümunələr var ki, belə hallarda, bu kimi hallarda adətən rəhbər, adətən əmir verən biraz daha kənarda qalır sanki. Bizdə isə tam əksinədir. Və mən bir məsələni diqqətinizə çatdırmaq istəyirəm. Davamlı olaraq, Qənri xalqda mənim hörmətli həmkarım, biz hər birimiz xalqın içərisindəyik, insanların içərisindəyik və dünən eşitdiyim bir məqamı mütləq burada çox milyonlu insanlara çatdırmaq istəyirəm. Sadə insanların içərisindən dünən eşitdiyim bir ifadə. Nə yaxşı ki, deyir, bütün bu problemlər bizim ölkəmizdən kənarda qalır, bizdən yan keçir. Nə yaxşı ki, müharibə fəlakəti, şərqi nümunə gətirənlər oldu, bax, bu epidemiya nümunə gətirənlər oldu. Amma bu öz-özünə olmur. Yəni, sadə vətəndaş bunu sadəcə nə yaxşı ki, yan keçir deyə bilər. Amma bütün bunların arxasında əlbəttə ki, böyük bir dövlət və dövlətçilik prinsipləri, ənənələri var, siyasət var və bu siyasətin də arxasında dayanan ölkə prezidenti İlham Əliyev var. Və bu həm də bir çağırışdır. Mən yəqin ki, verilişin sonuna doğru yaxınlaşırıq və mən məhz bu məsələdə və ümumiyyətlə, belə deyək ki, sosial ağırlıqlı, taliyyə yüklü bir çox məsələlərdə kütləvi informasiya vasitələrinin roluna bir daha diqqət çəkmək istəyərdim öz, deyək ki, baxış bucağımdan. Konkret olaraq bu məsələdə, bu virusla bağlı olaraq, belə deyim ki, süni şəkildə bir ajataş yaradılmasının əlbəttə ki, əleyhinəyik hər birimizdir. Çox gözəl qeyd elədiniz ki, bir ortaq nöqtə, yəqin ki, ən düzgünü olardı. Biz veriliş başlayanda cənab prezidentin dünən bölgələrə səfərini gördük, izlədik və bütün çox milyonlu vətəndaşımız məlumatlıdır. İstər bu səfərlər, istər ümumiyyətlə bu virusun artıq bütün dünyada, belə deyək ki, populyarlaşdığı günlərdə, yanvar ayının 30-undan etibarən ölkəmizdə bütün, deyək ki, idarə təşkilatların, müəssisələrin fövqəladə vəziyyətə gətirilməsi. Və bu sahədə görülən bütün tədbirlər, bir daha deyirəm, prezidentimizin dünənki ard-arda açıqlamaları, tezisləri, mesajları, hər birinin arxasında, bütün bu addımların, bu mesajların hər birinin arxasında saat mexanizmi kimi işləyən bir dövlətin mövcud olduğu anlamı var. Və bunu hər bir vətəndaşımız təbii ki, öz arxasında öz dövlətini görür, hiss eləyir. Və bu vəziyyətdən süni şəkildə istifadə edərək kimlərinsə, deyək ki, hansısa kiblərin, hansısa sosial şəbəkə işlədənlərin və yaxud hansısa saytların bundan istifadə edərək öz mənlərini ortaya qoymaları, süni şəkildə, bir daha deyirəm, ajataj yaratmaları, süni şəkildə xalqla dövlətin arasında bir uçurum yaratmağa səbəb olmaları. Məsələn, neçə gündür söhbət gəlsin, spirt yoxdur ölkədə. Ağızlıq yoxdur ölkədə. Ondan sonra araşdırılır, görün, hansı səviyyəyə gəldi, çatdı ki, bu söylədilər. Artıq ölkə prezidenti bununla bağlı fikirlər söylədi. Əlbəttə ki, möhtəkirlər var. Əlbəttə ki, sui istifadə edənlər var bu vəziyyətdə. Amma bu o demək deyil ki, ölkədə spirt yoxdur, ölkədə maska yoxdur. Mən hətta dünən bir yazışmanı oxudum bir sosial şəbəkədə. Bəli, bir qələm əhli, bir jurnalist deyir ki, mən spirt tapa bilmirəm ölkədə. Və digəri ona cavab verir ki, sən harda yaşayırsan ümumiyyətlə, Bakının hansı hissəsində
yaşayırsa, bütün metro stansiyalarının olduğu yerlərin altında var, marketlər var və istifadə üzrə apteklər və apteklərdə də bu spetlər var. Yəni bilirsinizmi, bir daha deyirəm, hər bir məsələdə birinci növbədə biz dövlətimizə istinad eləyirik və xüsusilə də bu xalqın arasında böyük bir ajotaja səbəb ola biləcək, yanlış təsəvvürlərə səbəb ola biləcək yazıları yazarkən, müraciətlər edərkən əli qələm tutanlarımız çox diqqətli olmalıdırlar. Yəni belə deyək də, bir ailənin başçısı qədər heç bir ailə üzvü o ailəni sevə bilməz və onun diqqətini, qayğısını çəkə bilməz. Bəli, ölkəmizin rəhbərinin birbaşa başçılığı ilə bugün bütün sahələrə və eyni zamanda bu virusun da aradan qaldırılmasına böyük bir nəzarət var. Nəzarət mexanizmi işləyir. Ona görə də düşünürəm ki, bu kimi yazıları yazarkən diqqətə alınmalıdır. Təbii ki, hər birimiz vətəndaşlıq. Vətəndaşlıq mövqeyimizi ortaya qoyuruq, qoyacaq, qoymalıyıq da. Amma bir daha deyirəm ki, bizim Azərbaycan kimi bir dövlətimiz varsa və bütün proseslər, bütün baş verən hər bir belə ki, deyək ki, təbəllüatlar müsbət və ya mənfi, hər bir hadisə nəzarət altındadırsa, o zaman mənə elə gəlir ki, belə ajotajın da yaranmasına və yaradılmasına heç bir